Salam, Real Interview efirdədir. May ayının 12-sində və 13-də Şuşada möhtəşəm Xarı Bülbül Musiqi Festivalı keçirilir və bu festival ərəfəsində də biz istədik ki, qələm sahibi ilə festivalla bağlı fikirlərimizi mübadilə edək. Və elə bizim də həmsöhbətimiz Azərbaycanın çox tanınmış yazıçısı, əslən Qarabağdan olan Seyran Səxavətdir. Seyran müəllim, hər vaxtınız xeyir olsun. Xoş gəlmişsiniz. Şuşa Musiqi Festivalını həm də sizin də bir bayramınız kimi qeyd etmək olar. Çünki siz də Qarabağlısınız, o torpaqlar sizə doğmadır. Ümumiyyətlə, nə hisslər keçirirsiniz? Birisi, mən baxan tərəfdən nə cür görkür də, elə deyil. Bütün xalqların tarixində bayramlar var. Hər xalqın, məsələn, bizdə Novruz bayramı var, düzdür. Qurban bayramı var, elə indi Ramazan bayramı. Bəli, bugün də Ramazan bayramıdır. Günləri bir hamının bayramını da təbrik edir yeri gəlmişkən. Bir var bayram, bayram gözəl şeydir. Bilsə nətərdir, Kamran. Hər evdə, məsələn, bir uşaq doğula bilər, o evdə bayramdır. Bax, xayiş eləm, diqqət yetirəsən. Təzə uşaq dünyaya gəlir, tam sevinir, bayramdır. Bu, bir ailə səviyyəsində, ailə xarakteri daşıyan bir bayramdır ki, nəsil artıq bir nəfərdə nəslin nümayəndəsi gəlib dünyaya. Amma bir də var kütləvi bayram, yəni bütün xalq bayram edir. Bu, əslində, birlik bayramıdır. Hamı eyni hədəfə döyür, hamı çəkici eyni yerə vurur, hamı yumruq kimi birləşir. Bayram, bütün xalqlar həmişə öz bayramlarını yaşadır. Amma bu bayramın, bizim elə Azərbaycanımızın indiki əlimizdə, ovucumuzda olan bütün bayramlarından böyüklüyü və fərqi bir sənardadır. Hətta Novruz bayramından, hətta Qurban bayramından, hətta Ramazan bayramından da fərqi bu bayramımızın oradadır ki, torpaq dünyanın hər hansı bir yerində, o cümlədən Azərbaycanda torpaq bayramdan qədimdir də. Bayram torpağın yanında dünənin uşağıdır, körpədir, düzdürmü? Əvvəl torpaq olur, vətən olur, sonra bayramlar əmələ gəlir də, düzdürmü? Bu mənada götürəndə, dünən həm də torpaq bayramı idi, vətən bayramı idi, xarı bülbül bayramı idi. O mənada çox möhtəşəmdir. Axşamdakı, o tədbirdən sonradakı atəşfəşanlıq oldu. Xalqımız, sonra əskərimiz və Ali Baş Komandanımız göstərdi bütün dünyaya və sübut elədi ki, Azərbaycan xalqı elə Şuşa zirvəsinə, Şuşa ucalığına, Şuşa yüksəkliyinə layiq, o cür atəşfəşanlığa layiq bir xalqdır. Dünən atəşfəşanlıq olanda oradan elə əlini bərk yüzəsindən xan kəndinə çatar. Bütün ermənilər qalmışdı üzü yuxarı boylana boylana. Bizə aşağıdan yuxarı baxırdılar. Amma indiyənə qədər necə baxıblar bizə? Bunlar yuxarıdan aşağı baxıblar. Bax, həm də belə bir bayramdır, belə bir dönüşün bayramıdır ki, yenə deyirəm, bunu da Azərbaycan xalqı, Azərbaycan əsgəri başda Ali Baş Komandan olmaqla yerlər dəyişildiyə, onlar həmişə bizə yenə təkrar edəm, yuxarıdan aşağı baxırdılar. İndi dünənləri xan kəndindən, laf coğrafi mənada, həm də rəmzi mənada aşağıdan bizə yuxarı baxırlar. İndiki Ermənistan o havadar bildikləri ölkələrin əlində və öz diasporların əlində bir oyuncaqdır, bir iqruşka deyirləri, oyuncaqdır. Çəkilişdən öncə qeyd etdiniz ki, mən hələ Sovet dövründə Qarabağda olduğum müddətə festivalda olmuşam. Ağdamda Xarı Bülbül Festivalı keçirir. Bu altta gəlin, nə yadınızda qalıbsa? Elə böyle başdan ayağa yadımdadır. Orada Bakıdan gələn kimlər vardı, onlar da, məsələn, orada yanındadır ki, Telli Pənah qızı var, televizyon çıxsın. Onunla görüşdük, sonra Qədir Üstəmov sona bülbüllər oxudu, başqa respublikalardan gələnlər nə oxudular, hamısı bircə-bircə yadımdadır. Bütün imarət nəhəng bir belə qab kimi doluydu və
Elə bil ki, göğün 7-ci qatındaydı bu imarət. Elə bil ki, bu imarət, bax, bugünkü Şuşa zirvəsində, Şuşa yüksəkliyində idi. Vaqif poeziya günlərində keçirilməsi artıq gerçəkləşmək üzrədir. Prezident də bu barədə dəfələrlə bildirib və hazırda həmin o Vaqifin türbəsinin bərpa işləri aparılır. Hansı işlər görülür Azərbaycan yazıçıları tərəfindən? Yəni, necə hazırlaşırsınız bu günlərə? Vallahi Azərbaycan yazıçıları Vaqif poeziya günlərinə hazırlaşmaq deyəndə bu biraz bir zür çıxır. Biz həmişə hazırıq. Yəni, bu məndə ki, oturub maşınlara gedəcəyik. Sadəcə o əvvəlki poeziya günlərindən fərqli var da, arada bir 30 ilin həsrəti var. Həmişəki həvəs, həmişəki vətənpərvərlik, həmişəki sənətkarlıq, üstə gəl 30 illik həsrət. Bunun bərabəri nədirsə, onda o yerində görəcəyim. Bir dəvə rəhmətli Qədir Üstəmovdan soruşdum, onda gələrsən, orada mən sana deyərəm. Çünki dedim, Qədir, səsin bassa nə qayrarsan? Dedi, səsimə nə olur, və? Amma səsin bassa gələrsən, onda deyərəm. İndi batmayı bax, nə deyim? Bu yaxında Prezident Şuşanı Azərbaycanda mədəniyyət paytaxtı elan etdi və siz də bir qələm sahibi olaraq bu tarixi fərmanı necə dəyərləndirirsiniz? Bu nəyi dəyişəcək bizim şuurumuzda, təfəkkürümüzdə? Biz nəfər, onsuz da Şuşa Azərbaycanın mədəniyyət paytaxtı idi. Bizim Ali Başkomandanımız bunu rəsmiləşdirdi. Biz də rəsmiyyəti sevən xalqıq, biraz da. Deməli, bu fakt ətrafında daha böyük canfəşanlıqlar eləyəcəyik Şuşa. Deyirəm də, mən bu yaxınlarda bizim anarı bir kitab bıraxır, çap elətdirir. O işğal olunmuş rayonların haqqında, azad olunmuş rayonlar haqqında və hər rayondan orada kim doğulubsa Füzulini də mənə tapşırıblar. Mən artıq bu kitab bu yaxınlarda inşallah. Anar sağ olsun, böyük iş görür, işığınızı görəcək. Orada mən, bəli, Füzuli ilə bağlı yazmışam, Füzulinin içindən Quruçay keçir. Quruçay mədəniyyəti. Bəli, bizim sivilizasiyamızın başlanmışıdır. 7500 il davam eləmiş Quruçay mədəniyyəti. Üstə gəl, Quruçay çayının sol tərəfində, 2 kilometrliyində azıq mağarası. Mən orada belə bir şey yazmışdım, daha doğrusu mən yazdığım məqalənin adı elədir ki, Azıq mağarası Adəmlə Həvvanın yataq otağıdır. Bax o, dünənki qaydaq əvvəlki mövzumuzun əvvəlinə, dünənki o festival, xaribur bir festivalı. Bir daha ona baxanda elə bir ki, mən də oradaydım, bəlkə biraz da oradan yuxarı dəydim. Çünki mən orada düz 28 il bundan qabaq olmuşam Şuşada. Böyük ruh yüksəkliyidir. Allah Pənahalı xanına rəhmət eləsin. Elə bir yüksəkliyi seçib ki. Məsələn, Parisin ortasında Eyfel qülləsi var. Bəli. Orada bizə banket zadı veriblər vaxtilə. Olmuşam orada. Onu adamlar yaradıb. Amma şu Allahın yaratdığı bir qüllədir. Bir yüksəklikdir, bir ucalıqdır. Gör, Pənah xan haranı seçib, mən elə gəlir ki, o Cıdır düzündən, o Ərim gəldi deyilən bir yer var orada. Oradan baxsan, bütün Azərbaycanı görərsən. Baxır necə baxsan? Ərim gəldindən baxanda, məsələn, mən elə gəlir ki, oradan Təbrizdə görükür. Oradan Dəmirqapı Dərbənddə görükür. Oradan Borçalı Çököydə görükür. Oradan hər yer, bütün Azərbaycan görükür. Pənahalı xan bəlkə də oranı ona görə seçib ki, orada dursun, oradan müşahidə eləsin ki, dost kim gəlir, kim gedir, düşmən kimdir filan. Yəni, o böyük bir ucalıq. Yəni, Azərbaycan adamının milliyyətindən asılı olmayaraq, Şuşuya baxıb, o ucalığa baxıb, ora dartınmaq şansları çox böyükdür. Hərəmizin içində bir ucalıq olanda, bax, dünənlərin o festivalda Kamran iştirak edənlərin hamısının içində nə boyda bir ucalıq vardı. Onların onsu da içində ucalıq var. Amma ora gedəndən sonra 2 qat, 3 qat da əlavə olundu. Bəli, əlbəttə. Necə ki, məsələn, mən Bakıdaydım da, necə ki, Xan kəndindən
dünən ki o oradan gələn o musiqi səsinə. Sonra da orada qulaqlarını aşağıdan qoyub qulaq kəsilmişdilər, qulağa sırdı ermənilər. Və necə ki aşağıdan yuxarı baxırdılar bizə. Həmişə yuxarıdan aşağı baxıblar. Yer dəyişdikdə o yer bizim xoşumuza gəlir. İlham Əliyev də dedi ki, bu Şuşaya gələndə mən qayıtmaq istəmirəm. Qaydasını alım. Bax, ora qayıtmalı yerdir ki, qaydasan. Nə var buralarda? O ucalıqda, o gözəllikdə. Seyran əmim, təşəkkür edirik. Bu bayram ərəfəsində, bu bayram günlərində öz sevincinizi, belə deyək ki, bir Qarabağlı olaraq ilk növbədə yaşadığınız hissləri bizimlə, tamaşaçılarınızla bölüşdünüz. Bu elə böyük sevincdir ki, bu sevinci yaşamaq üçün tək Qarabağlı olmaq kifayətdir. Yəni, bu sevinç tək adam işi deyil. Gərək Azərbaycan olasan, babat da dünyəvi insan olasan ki, sevinəsən. Bir daha təşəkkürümüzü bildiririk, Seyran bəy. Minnətdarıq və bayramlarınızı təbrik edirik. Qeyd edək ki, Real Intervinin həmsöhbəti sevimli yazışımız Seyran Səxavət idi. Salamat qalın.